Sputnik Azərbaycan saytının baş redaktoru Antonova Tereza Veronika ilə həmin media orqanının prodüseri və onun həyat yoldaşı Pavel Antonovun Azərbaycanda iş icazəsinin vaxtının uzadılmasına imtina edilib. Bununla bağlı Dövlət Miqrasiya Xidmətinin saytında məlumat yerləşdirilib. Belarus vətəndaşı olan hər iki şəxs iş icazəsinin olmadığı üçün ölkədə yaşamaq hüququnu da itiriblər. Qeyd edək ki, inzibati icraat haqqında qanunun 62-ci maddəsinə əsasən qərar kütləvi informasiya vasitələrində dərc edildiyi gündən 10 gün sonra ünvana çatmış hesab olunur.